Rəqsanə, gün ərzində hava necə olacaq məlumatları səndən eşidək. Bəli, Çinarə, ABŞ-də olduğu kimi olmasa da Bakıya da qar yağacağı gözlənir. Elə bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti informasiya təqdim edib. İrəliyən günlərdə biz bunu müşahidə edəcəyik. Amma hələ ki, məsələ yanvar ayının 27-si üçün olan proqnoza əsasən bugün bizi əsasən yağmursuz hava şəraiti gözləyir. Havanın temperaturu ötən günlərlə müqayisədə xeyli aşağı düşüb. Bugün ərzində 4-6 dərəcə isti olacağı gözlənir. Atmosfer təzyiqi 769 mm civəsində olacaq. Nisbi rütubət isə 75-80% olacaq və eyni oxşar hava şəraiti rayonlarda da müşahidə ediləcək gün ərzində və dediyimiz kimi Bakıda və Abşeron yarımadasında gün ərzində əsasən yağmursuz hava şəraiti gözləyəcək bizi dedik. Amma buna baxmayaraq bəzi istiqamətlərdə, şəhər ətrafı ərazilərdə biz çiskinli hava şəraitinin olacağını da müşahidə edəcəyik. Səhərin erkən saatları və axşama doğru əsasən bu müşahidə olunacağı deyilirdi və indiki məqamda rayonlarda da dedik ki, yağmursuz hava şəraiti müşahidə olunacaq, amma gün ərzində bəzi ərazilərdə intensiv şəkildə yağış yağacağı da gözlənilir. Xüsusilə də Lənkəran, Astara bu bölgədə məhz elə yağıntının miqdarının daha çox olacağı proqnozlaşdırılıb və dağlıq ərazilərə qar yağacağı gözlənir gün ərzində və havanın temperaturu da elə şaxtadan, yəni 2 dərəcə şaxtadan 3 dərəcəyə isti gündüz saatlarında, axşama doğru isə yəni bir qədər daha da enəcək temperatur. Yəni amma gün ərzində biz əsasən 5-9 dərəcə isti olacağını yəni hiss edəcəyik. Rayonlarda söhbət gedir və təbii ki, elə bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti informasiya təqdim edib. Əsasən küləkli olacaq hava şəraiti və şimal-şərq küləyi əsəcək ölkə ərazisində. Bəzi saatlarda, bəzi istiqamətlər üzrə daha da intensivləşəcəyi gözlənir küləyin və bununla paralel olaraq dediyimiz kimi gün ərzində havanın temperaturu ötən günlərlə müqayisədə xeyli aşağı olacaq və önümüzdəki bir neçə gün ərzində də biz əsasən soyuq və şaxtalı hava şəraitinin olacağını müşahidə edəcəyik və bu cür hava şəraiti meteorologiyası insanlar üçün nə vəd edir? Elə bununla bağlı da informasiyamız var ki, tibbi meteoroloji proqnozlara əsasən bu cür hava şəraiti əsasən meteorologiyası insanlar üçün əlverişlidir. Səhər və axşam saatlarında bəzi istiqamətlərdən zəif duman olacağı da proqnozlaşdırılıb və bir məqamda qeyd edək ki, elə soyuq hava şəraiti ilə əlaqədar olaraq şaxtalı hava şəraiti ilə bağlı olaraq səhər və axşam saatlarında yollar da buz bağlayacaq və belə olan halda da sürücülərin, eyni zamanda piyadaların təhlükəsizliyi məsələsi ön plana çıxır ki, hava şəraiti ilə birbaşa məsələn bu məqama təsir göstərən istiqamətlərdən hesab olunur. Gün ərzində isə rayonlarda və Bakıda, Abşeron yarımadasında bizi əsasən yağmursuz hava şəraiti gözləyir. Axşama doğru hava bir qədər dəyişəcək və yağışlı olacağı gözlənir. Dağlıq ərazilərdə də gün ərzində qar yağacaq. Hava proqnozu ilə bağlı əldə etdiyimiz informasiyaları diqqətinizə çatdırmağa çalışdıq. Söz yenidən sizdədir. Təşəkkürümü bildirirəm Rəqsanə məlumatı bizimlə bölüşdüyünə görə.